Salamlar, videomuza hoş geldiniz. Əvvəlcə bir şey qeyd etmək istəyirəm ki, bu videoda sizə öyrədəcəklərim bir qədər qeyri-etik ola bilər. Ona görə də hamınızdan xahişim məcbur qalmadıqca bu videoda öyrəndiklərinizi qarşı tərəfə tətbiq etməməyinizdir. Lakin bəzən elə hallar olur ki, çarəsiz oluruq və doğrudan da bu videoda sizə öyrədəcəyim materiallara ehtiyacımız olur. Bugün nə öyrənirik? Bugün bizim kompüterimizin bizdən əvvəl qoşulduğu Wi-Fi-ların SIP-SOC-unu, yəni o Wi-Fi-ların adlarının siyasını və həmin Wi-Fi-ların öncəki parollarının siyasını əldə etməyi öyrənirik. Burada məsələ ondan ibarətdir ki, təsəvvür edin ki, sizin kompüterünüz sizdən əvvəl və ya hər hansı bir başqa kompüter sizdən əvvəl bir şəbəkəyə qoşulub, sonra o şəbəkədən çıxılıb və siz indi həmin şəbəkənin parolunun nə olduğunu bilmək istəyirsiniz. Bunu etmək üçün ilk öncə axtarış yerinə gəlib command promptu tapırsınız. Command promptu axtarırsınız, bu şəkildə yazırsınız və oradan command prompt tapılır. Command prompta daxil olduqdan sonra burada sadəcə siz yazırsınız ki net show, yəni şəbəkələri göstər, net sh yazırsınız. VLAN yazırsınız, yəni global şəbəkələri göstər. Ondan sonra da yazırsınız ki show profiles. Show profiles nə deməkdir? Yəni mənim kompüterimin indiyə qədər qoşulduğu bütün Wi-Fi şəbəkələrinin profillərini göstər. Enter vurursunuz və burada siz mənim kompüterimin indiyə qədər qoşulduğu bütün Wi-Fi şəbəkələrinin SIP-SOC-unu görə bilərsiniz. Burada tarixçə həqiqətən də çox qədim dövrə əhatə eləyir. Misal üçün, Kaiser Service mənim kompüterimin format olunduğu vaxtda qoşulduğu şəbəkənin adıdır. Və burada indi mən hər hansı bir şəbəkənin parolunu əldə etmək istəyirəmsə, misal üçün gəlin MyPhone, mənim öz telefonumun mobil hotspotudur, onun paroluna baxaq. Onun paroluna baxmaq üçün yenə də siz burada NetSH, yəni NetShow, ondan sonra VLAN, yəni yenə də qlobal şəbəkələri göstər. Bu dəfə yazırsınız ki, Show Profile Name, yəni profile, hansı profili göstərmək istəyirsiniz, indi adını yazacaq. Name, adı bərabərdir. MyPhone'a baxmaq istəyirəm. MyPhone, addakı böyük kiçiyə fikir verin. MyPhone, ondan sonra deyirsiniz ki, key bərabərdir clear. Bu nə deməkdir? Yəni, həmin Wi-Fi şəbəkəsinin mənə parolunu da göstər. Bundan sonra bir dənə kolon qoyursunuz. Buna mən kolon deyirəm. Siz nə deyirsinizsə artıq. Həmin kolonun arxasına da nəyi görmək istədiyinizi yazırsınız. Yəni, bunu bu cür yazdığınız zaman sizə bir çox məlumat verir və siz bu məlumat içərisindən istəyirsiniz ki, açarı filtrləyəsiniz. Açarı filtrləmək üçün də yazırsınız ki, find, yəni tab, ondan sonra bir dırnaq açırsınız, yazırsınız ki, key content. Burada böyük kiçik hərflərə yenə də fikir verək, content. Bu zaman da deyirsiniz ki, yəni bu Wi-Fi şəbəkəsinin açarını mənə göstər. Yəni digər məsələlər mənim üçün maraqlı deyil. Əgər hər şeyi düz yazmışsınızsa, enter vurduğunuz zaman budur. Key content, iki nöqtə qoyur, always full. Yəni ki, bu mənim Wi-Fi şəbəkəmin paroludur. Əgər mən yenə də həmin Wi-Fi-yə qoşulsam və bu always full-u yazsam, istənilən bir qurğu üzərindən həmin şəbəkəyə qoşulmuş oluram. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.